Dostlar, düz 392 gündür dünyada pandemiyadır. 300 lənətə gəlmiş 92 gün. Və elə mən də məhz 392 gündür ki Polşadayam. Bəli, 20-ci ilin 11 martında mən Polşaya qədəm qoydum. Qədəmlərim mübarək deyə düşündüm. Amma ayağımı atan kimi uğursuzluq. Hər yer qurudu, bərəkət itdi. Mən bu müddət ərzində vətənimdən didərginəm, dünya da təbii ki normal həyatımdan didərgindir. Dostlar, belə qərara gəldim ki, mən hər gün sizin üçün Polşa haqqında bir video çəkim. Hər gün, diqqət elədisə. Bu videoya baxanlar, çox xahiş edirəm. Kim abunə olmayıbsa, kanalıma abunə olun ki, mən bir qədər də həvəslənim. Artıq məndən dəqiq olaraq, 100% olaraq sabahları video görəcəksiniz. Sizə mən gün ərzində ən vacib xəbəri çatdıracağım və yaxud da ki, maraqlı bir müsahibə ola bilər və yaxud da hansısa bir səyahət ola bilər. Yer gəlmişkən, bugünün vacib xəbəri. Özünüzü hazırlayın. Polşada lockdown deyilən sərt karantin bir qədər də uzadıldı. Xatırlayırsınız, 9 aprelə qədər idi. Yox, indi 18 aprelə qədərdir. Məhdudiyyətlər nə idi? Bağçalar hələ də bağlı olacaq. Məktəblər, universitetlər hələ də onlayn sistemdə fəaliyyətini göstərəcək. Yalnız ərzaq mağazaları işləyəcək. Və digər obyektlər, bərbərxana, paltar mağazaları hələlik bağlı olacaq. Ona görə dostlar, bir qədər də dözməliyik. Bu yəqin ki, müəyyən iş yerlərinə də təsir edəcək. Nəyə görə Polşa hökumət bu addımı atdı? Çünki ölkədə artıq vaksinasiya da başlayıb, eyni zamanda yoluxmaların sayı da artıb, məlum məsələdir. Bütün dünyada belədir. Və salam, bugün mənim 392-ci günüm Polşada yekunlaşır. 393-cü gündə görüşənədək.